bugün hamımız birleşmeliyiz bir məqsəd uğrunda. Her şey kenara koymalıyız. Her bir oğlanla sağa döşmeye gitmelidir. Bu vətən uğrunda şahid olmuş oğullarımızın kisasını almağa. Tanışanda həmişə deyirdi ki, mama çox yaxşıyıq, bizə yaxşı qulluq edirlər. Gör, manətə yaraşır əsgər paltarı, əsl əsgərəm, gəlməyəcəm, burada qalacam, burada zabit olacam. Cihun vətənini, xalqını, millətini, atasını, anasını ürəkdən qəlbdən sevən bir oğlanı. Həyat sevər uşağı idi. İnanın ki, balıq tutmağı sevirdi Cihun, gitara çalmağı sevirdi Cihun. Yaxşı səsi var, mahnı oxumağı sevirdi. Atasının, anasının həddindən artıq. Onlar üç ailədə üç uşaqdılar. Amma Cihun bir başqa idi. Bu günləri mən fəxr edirəm ki, qalib bir şəhidin atasıyam. Biz artıq qələbə çalmışıq, düşmənlərimizi məhv eləmişik. Mən özüm də ona görə bir də təsəlli tapıram ki, mən artıq qaşqın deyiləm. Mən torpağım, elim, babam, kəndim alınım. Şərəfli oğlu, səni unutmarıq, illər ötsə də, adın dilimizin ilk kəlməsidir, durduğun yer şəhidlik zirvəsidir. Yaşasın Azərbaycan.